Nərmanov rayonunun Monçin qəsəbəsi Dəmir yolu küçəsində 6 sotda olan 180 kvadrat metrəlik həyət evi satılır. Heydər Əliyev prospektində yerləşən Excelsior otelindən 200 metr keçdikdən sonra sağ tərəfə Funda klinikası Landau müasir məktəbi istiqamətində gedərək Dəmir yol küçəsində geniş və elit məhəllədə yerləşir. Həyətdə bir ədəd qarajı və qarajın bilavasitə küçəyə çıxışı ayrıcadır. Həyətdə ayrı sanitar qovşağı da var. Həyətin bağ hissəsində müxtəlif meyvə ağacları var və bar gətirəndir. On tolluq su çəni var, daimi suyu qazı. Küçəyə açılan darvazası və həyətdə parklamaq üçün iki maşınlıq yeri mövcuddur. Ev 5 daş üstə hörülüb, yaşamağa yararlıdır. Həyətdə kiçik əldamı və həyət məhbəti var. İndi isə mənzillər haqqında geniş məlumat vermək istərdim. Birinci mənzil 5 otaqdan ibarətdir. Bir mətbəxdir. Bir qonaq otağı. Bir iş otağı. Üç yataq otağı. İkinci mənzil haqqında məlumat vermək istərdim. Həyətdə açıq qarajı və kiçik həyəti var. Otaq sayı 2-dir. Bir mətbəxdir. Bir qonaq otağı. Bir yataq otağı. Bir sanitar qovşağı. Üçüncü mənzil 2 otaqdan ibarətdir. Bir qonaq otağı, bir yataq otağı, bir mətbəxdir. Qovşağı isə həyətdə yerləşir.
Ev 5 daş üstə hörülüb və yaşamağa yararlıdır. Evin tikiliş quruluşu elə formadadır ki, hər üç mənzilin divarları birləşikdir və istənilən halda divardan ara qapısı açaraq üç mənzili birləşdirmək mümkündür. Evin əsas tikiliş üslubu Amerikanka evləri adlanır. 1926-cı ilin tikilişidir və illər ərzində əlavələr olunub. Ev Nərimanov metrosunda 1 kilometr yarım məsafədə, Heydəri prospektindən isə 650 metr məsafədə yerləşir. 50 metr məsafədə Araz Market, 30 metr məsafədə isə 57 saylı orta məktəb var. Rəssamlıq Akademiyasından isə 500 metr məsafədədir. Piyada yol olaraq məhəllədən Babək prospektinə, Fövqəladə Hallar Nazirliyi istiqamətində 250 metr məsafədən yerləşir. Bu mənzil tək yaşayış məqsədi üçün yox, obyekt kimi də istifadə etmək mümkündür. Məsələn, tədris mərkəzi, uşaq bağçası və s. Qeyd olunan həyət evinin qiyməti 700 min manatdır.